12 dekabr Ulu Öndərin Anım günündə Xankəndi Şuşa yolunda başlayan dinç hərəkat müasir Azərbaycan tarixinin parlaq səhvəsidir. Əslində silahsız aksiya 44 günlük müharibənin davamıdır. 10 noyabr 2020-ci ildə Xankəndinə gedən əskərlərin, qardaş və bacılarının tanksız, topsuz əməliyyatıdır. Əgər Qızılbulaq və Dəmirli yataqlarına sülhlə deyil, hərbi vasitələrlə hücum edilsəydi, 12-14 sentyabr Ermənistanla şərti sərhəddə baş verən toqquşmalardan sonra daha da kəskinləşən, intensivləşən beynəlxalq təzyiqlər şübhəsiz artacaqdı. Düşmən bizi səngərdə gözləyirdi. İrəvanda, Parisdə və onlarla ölkədə Qarabağ ermənilərinə silahlı soyqırım edəcək dövlətə qarşı sanksiyalar öncədən hazırlanmışdı. Lakin İlham Əliyev dinç vasitələrdən, onların gözləmədiyi yumşaq gücdən istifadə etdi. Ona görə də çətin hava şəraitində 4 gündə fədakarlıq göstərən mətbuat, vətəndaş cəmiyyəti və ictimai fəallar gerçək silahsız xüsusi təyinatlılardır. Bəs son aksiyaların nəticələri nə oldu? Birincisi, beynəlxalq ictimaiyyətdən dırnaqarası soyqırım və etnik təmizləmə adı ilə siyasi, maddi və mənəvi yardım istəyən Ermənistan arzu elədiyi faktları tapmadığı üçün dəstək qazana bilmədi və kəskin siyasi parçalanmaya, qütbləşməyə məruz qaldı. Dünən Azərbaycan Xarici İşlər Naziri dövlətimizin Xankəndinə humanitar və iqtisadi yardıma hazır olduğunu bildirdi. Ermənilərlə birgə yaşayış üçün hökumətin reinteqrasiya proqramının elan olunması dövlətimizin mövqeyini xeyli gücləndirdi. İkincisi, humanitar fəlakət, xəstələrin yardımdan məhrum edilməsi, uşaqlara qarşı qəddarlıqla bağlı ənənəvi cəfakəş obrazı və digər anti-Azərbaycan təbliğatı iflasa uğradı. 4 gündür Xankəndinə qeyri-təbii ölüm faktları haqqında deyilənlər ortada yoxdur. Yəni, əksinə, Ermənistan və dünya ermənçiliyi əlini çəkən kimi Qarabağa əmin-amanlıq və dinçlik gəlib. Biz dünyaya bəyan edirik ki və bu mövqeyimiz ortadadır ki, İrəvana getmək istəyən Xankəndi sakinləri tək bir laşın yolundan asılı deyirlər. 1700 km sərhəddin istənilən yerindən gəlib keçə bilərlər. Üçüncüsü, son aksiyalar 30 illik işğalın sadə, əliyalın və ehtiyac içərisində yaşayan ermənilərdən çox torpaqları istismar edən cinayətkar dəstələr, oliqarx məmurlar, hərbi rejim təmsilçiləri və qızıl mis sümürgənlərini üzə çıxardı. Azərbaycanlıların Xankəndinə silahsız daxil olması cinayət törətməyən, lakin uzun illər xalqımızın düşmən obrazı ilə qorxudulan yerli ermənilərin də xilasına xidmət edir. Aksiya nəticəsində separatizmin maliyyə mənbələrinə böyük zərbə dəydi. Xatırlatmaq istərdik ki, Qarabağın büdcəsinin 35% təkcə Qızılbulaq və Dəmirli yataqlarından formalaşır. Nəhayət Azərbaycan Laçın yolundan keçən bütün nəqliyyat vasitələrinin sayını yaxşı bilir. Təcili tibbi maşınların aylıq intensivliyi heç 5-ə çatmır. Ona görə də dinc aksiyalar nəticə verir və verməkdədir. Ona görə də qarşıdakı yaxın gələcəkdə Xankəndi, Xocalı və Şuşa kəndlərinə Azərbaycanlıların qayıtması, Laçın yoluna alternativ 32 kilometrlik yeni yolun son nöqtəsində gömrük məntəqəsinin qoyulması, Zəngəzur dəhlizinin açılması ilə Naxçıvanın 30 illik blokadadan çıxması, Xankəndində və regionda sülh, təhlükəsizlik istəyən qüvvələr tərəfindən tək şərt kimi qəbul olunacaqdır. Beləliklə, 12 dekabrda başlayan və əslində Qarabağ ermənilərin mühasirəsi deyil, onların Azərbaycan suverenliyinin altında yaşamasını təmin edən hadisələr milli tariximizin, müstəqillik tariximizin ən parlaq mübarizə hadisəsi kimi tarixdə yaşayacaqdır.